Qızıldan qiymətli sözlər danışıram, and olsun Allaha. Özüm bir şey deyiləm. Bu sözlər doğrudan da xəzinədir. Bunu insan başa düşsə həyatda problemi qalmaz. Buna əmin olun. Sözlər çox dəyərli. Çünki mənim sözüm deyil. Mənim sözümü qatsam xarab eləyərəm. Bu sözlər çox qiymətlidir, çox. And olsun Allaha, milyonlar verəsən bu sözləri öyrənmək üçün itirməmisən. Bütün varlığı, yoxu, nəyin var verəsən, qazancı, dünyanın hamısını verəsən, tərəziyə gəlməz. Deyir ki, bir nəfər xəzinə axtarır. Yuxuda buna deyirlər, bu təmsildə olmayan bir şeydir. Məcazdır. Yuxuda ona deyirlər ki, oxu qoy kamana burax, xəzinə oradadır. Bu durur, deyir, nə yaxşı xəzinənin yerini bildim. Oxu qoyur kamana, çəkir, atır. Ox düşür bir yerə, gedir görür orada xəzinə yoxdur. Deyir, ay Allah, bu nə işdir mən düşdüm. Sən mənə dedin, yuxuda işarə verdin, getdim xəzinəni tapmadım. Təzdən yatır, təzdən yuxusuna gəlir. Deyirlər ki, sənə kim dedi ki, çək? Dedilər ki, oxu qoy, burax, xəzinə oradadır. Buraxanda da düşür yerə. Yəni xəzinə dayandığın yerdədir, səndədir. Kənarda xəzinə axtarma, xəzinə özündədir. Özün durduğun yerdədir. Sənin dayandığın yer xəzinədir.